YouTube kanalımıza abone olun. Tanınmış meyxanacı Cavid Sumqayıt da həbs edilib. Yeniyavaz.com Qafqazinfo-ya istinadla xəbər verir ki, bu barədə dindən bildirilib. Qeyd olunub ki, Sumqayıt şəhər sakini Babaşov narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilindiyi üçün 15 may 2021-ci il tarixində Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Üzərinə baxış keçirilən zaman 206 qram narkotik vasitə heroin və elektron tərəzi aşkar edilib. Babaşova Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham elan edilib və o təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda həmin şəxs barəsində istintaq araşdırmaları sona çatıb və iş baxılması üçün məhkəməyə göndərilib.